4 iştirakçı mətbəxi bir-birinə qatır. Elə bir mətbəxə bomba atıblar burada. Mətbəxdə daha nələr baş verdi? Gavalı qurusu gəlib çıxıb bax bura. Yerdə ərik qurusu. Şef, çox xahiş edirəm, bir yemək buradan götürün. Vay yaxşı, bu sıfır verirsənsə, bu sıraz edirəm də. Kimin sözü iştirakçını özündən çıxartdı? İkincisi de ki, mən nişanı deyirəm, üçüncü de laf olsam da sizə nə dəxli var? Sərt ittihamlar, narazı rəqiblər. Cəmil xanım, Canala xanıma gecə zəng eləmişsiniz ya yox? Danışığı bilirsən sən. Əsəblər mübarizəyə tap gətirmədi. Bu həftə ləzizdir.